Rusiya prezidenti Vladimir Putinçinin paytaxtı Pekində səfərdədir. Xəbər 94 TASS-a istinadən xəbər verir ki, bunu jurnalistlər açıqlamasında prezidentin köməkçisi Yuri Uşakov deyib. O bildirib ki, bu Rusiya liderinin koronavirus pandemiyası başlayandan bəri Çin'in ilk səfəridir. Səfər çərçivəsində Vladimir Putin ilə Çin sədri Xi Jinping arasında təkbətək görüş olacaq. Görüşdə iki tərəfli əlaqələrin, regional və qlobal məsələlərin müzakirə olunacağı gözlənilir. Yuri Uşakovun sözlərinə görə, axşam saatlarında Rusiya dövlət başçısı 24-cü qış olimpiya oyunlarının rəsmi açılış mərasimində qonaq qismində iştirak edəcək.